Xalqımız yetişdirir, bax görürsüz ki, sənət ölmür. Bax, düzgün oxumaq. Ay Allah. Düzgün ifa. Bu gün bayaqdan hər kəs. Sən nə cür danışdın bu gün? Bən görüm səhər. Yox ay da bu qədər günaha gəlmə. Çox gözəl. Bu qədər yox da. Nə olub ay Gülər? Əli məm üzr istəyirəm. Əli məm imkan vermir ki, hər şeyi tərif. Fonoqram oxu. Əli məm nəyin tərifi? Nəyi fonoqram? Nə dəxli var? Üzr istəyirəm. Ay dəxli çox. Fonoqram özü oxuyur. Yox, dəxli çox. Yaxşı əli məm. Yox, sən musiqi bilmirsən. Niyə? Musiqi bilib bilməmək lazım. Düzgün oxu deyirəm. Bir dəqiqə üzr istəyirəm. Əli məm canlı da bir oxusun da. Oxuyacaq da. Bir dəqiqə üzr istəyirəm. Bir dəqiqə üzr istəyirəm. Əli məm deyir. Demişəm onun qulağına bir ağlar. Bəlkə bir salamlayasınız, hər halda qonaq gəlmişik. Gözəl, gözəl. Salamlamamış, tənqid edəmək olmaz hər halda. Yox, yox, tənqid edəmək. Yox, onun sözü mənəndir, sənin deyil. Əlməm çox təqdim. Sən oxumağa aid. Paxıllıq edir. Paxıllıq edir, yəqin ki. Bir salamlayasınız, xoş gəlmişik. Mən sənə öyrəcəm oxumağa. Yox, bir dəqiqə, oxumaq öyrətmişik. Əlməm xoşuna gəlir. Bu halda heç sizin də paxıllığınız mənim heç xoşuma gəlir. 3 dəqiqədə onda xanım olar ki, bir canlıdır ifa eləsin. 3 dəqiqə xanım canlı ifa eləyəcək, xanım 1 dəqiqə mənim bostanımı çox böyük daşaqdır. 1 dəqiqə. Nədir ki? Mən dedim ki, sizin ifa. Mənim aparıcılığınız mənim heç xoşuma gəlmir. 1 dəqiqə. İndi çıxmısınız da İbrahim. Çox moda jurnalını, kitabını, nə bilim, efirini haçan izləmişsiniz? Bəllidir, çox sizin geyiminizdən bəllidir ki, siz məndən tez maraqlanmışsınız hər halda. Ona qalsa bugünkü geyiminiz hiç mənim xoşuma gəlmir. Egiz məlimə üzr istəyirəm. Siz də mənim, Əli məlimə üzr istəyirəm. Çox gözəl qarşıladı. Geyimi xoşuma gəlir. Xanım nəsə veriş başlamamış, mənim ucu qanımı qaraqdı. Qanımı qaraqdı. Niyə qanımı qaraqdıram? Bir söz demək olmaz. Sən qanım, maşallah, saf Əli məlim kimi mən təriflər deyim. Valla mən olanı deməliyəm. Yoxdur. Hələ də mənim nəyimin də çox gözəldir. Tamaşaçılar da deyə bilər. Orada da oxumağı yaxşı olanlar var ki bizdə. Fonoqram oxuyur. Hələ də belə oxuya bilməz. Yo. Səhnəni tam tamamlamalıdır insanın siması. Bir daha canlı oxuyur. Bir dəqiqə. Bir də ki, burnunuz səhməlidir. Nə? Necə? Hər halda bu mənim burnum, bu da sizin burnunuz. Bunu mənə Allah Taala verdiyi burundur. Bu da sizin əməliyyatlı burnunuzdur. Yox, mənim əməliyyatlı burnum gündəm olub. Mən əməliyyatlı burnum gündəm olub. Elgiz müəllim, mən həm də əməliyyatdan söz düşmüşəm. Mən əməliyyat elətdirə bilərəm. İhtiyac pulu. Hər şeydən sonra elə bilmək. Bu da qızlar deyir. Mənim bir rəfiqəm var idi. Komadan ayrılmadı bunun əməliyyatına. Mən ona qorxdum. Ona görə də əməliyyat elətdirmədim. Öldü qadın. Bəli, rəhmətə getdi. İki uşağı da qaldı. Amma mən Allaha şükür, Allahın verdiyi burun, Allahın verdiyi yanağı, Allahın verdiyi gözüm, qaşım, dodağım, heç birinə botoksum yoxdur, nə silikonum yoxdur. Allah şükür, Allah bizdə də yoxdur. Yox, bu çörə kapar. Bu Samirə çörə kapacaq. Sizdən təqdim olaraq. Təşəkkür edirəm, çox sağ olun. Gülər, qoy bir daha söz deyim. Gəl əyləşək mənim yerimdə. Saçı təbii deyil, Gülər. Sən hər dəfə ayağa duranda... Əli, imkan ver də, Əli. Hər dəfə duranda vulkan püskürür, vulkan. İrad tutursa, xanım. Təbii, o indi bütün müğənnilər hər halda saç da qoyur, saçını da kəsdirir. Mənə xoşdur, mənim burnum mənə xoşdur. Saçı istəmək, biz məlim olur, mən orada əyləşim. Mən artıq o xanımın üzünə, üz-üzə gəlmək istəmək o xanımla. Üzü görmək istəmək.